Kişilerde D vitamini çatışmazlığının alametleri testosteron çatışmazlığı alametlerine benziyor. Kroniki yorgunluk ve tez yorulma, əzələ zayıflığı, əzələ ve oynak ağrıları, tez-tez soyuq dəymə, ahval-ruhiyyenin enməsi, əsəbilik, depressiya, cinsi zayıflık, yuxu pozğunluğu, sümüklərin zayıflığı. D vitamini çatışmazlığı çox yaygındır ve bunun bir neçə səbəbi var. Əsas səbəb güneşe az çıxmaq. Müasir dünyada biz işdə, məktəbdə, evdə çox vaxtımızı qapalı məkanda keçiririk. Dərinin xərçəngdən qorunmaq üçün vacib olsa da, güneşdən qoruyucu kremlərdən istifadə D vitamininin istehsalını bloklayır. Coğrafi mövqe. Ekvatordan ne kadar uzak olsak, payız-qış dövründə ultrabənövşəyi şüaların intensivliyi bir o kadar az olur. Yaş. Yaşla dəri D vitamini istehsalında daha az effektiv olur. Qidalanma xüsusiyyətləri. Çox az qidada yüksək miqdarda D vitamini var. Bunlar yağlı balıq, qızıl balıq, skumbriya, yumurta sarısı, bəzi göbəklərdir. Hatta onların istehlakı da tez çatışmazlığı aradan kaldırmak için kifayet etmir.